Azərbaycan milli yığılma komandasının əsas heyəti ilə bu kampa qatıldıq. Bu bizim ikinci kampımızdır. Biz ayın 6-sı gəldi 7-sindən antrenmanlarımıza başladıq. Bizim ə, bura gəlməyimizin əsas məqsəd ə, mayıs ayında keçiriləcək ə, su idman növləri üzrə Avropa çempionatıdır. Bu Avropa çempionatında Biz 4 idmançı ilə iştirak edəcəyik və o 4 idmançının 4-ü də burdadır. Bizim hazırlıqlarımız birbaşa ora söykənir ki, bizim əsas məqsədimiz o yarışlarda daha yaxşı iştirak etmək. Olimpiya bizim kvalifikasiyamız var 2 sporcumuz tərəfindən. Bir sporçu da orada Olimpiya kvalifikasiyeti qazanmaq niyyətindədir və orada daha yaxşı nəticələr göstərmə niyyətiniz var Avropa çempionatında. Bu bizim bura ikinci gəlişimizdir. Burada indi biz 9 idmançı ilə qatıldıq, sporçu ilə bura qatıldıq. Yəni bildiyiniz kimi, gördüyünüz kimi Ərzurumda artıq dünya e, antrenman mərkəzinə çevrilir yüzüçələr üzrə. Bu da elə-belə deyil. Şəraitin yaxşı olması, hovuzun e, düzgün yerində olması və lazımi formada olması bu bizə də bir təkan verdi ki, biz burdan istifadə edək və nəticələrimiz yaxşı olsun. Ən yaxın keçiləcək may ayının 10-20-4-ü keçiriləcək Avropa çempionatı su idman növləri. Burada su topu, open water, üzgüçülük, suya tullanma və üzgüçülük də orada olduğu üçün bizim ən yaxın hədəfimiz Avropa çempionatı. Ondan sonraki hədəfimiz 4 ilin ən vacib yarışlarından biri olan Tokyo 2021 Olimpiadıdır. Və ə, ondan sonra əlbəttə ki, bizim ə, onlar kimi üstün tərzizdə tutduğumuz İslam oyunları. Həngi Türkiyənin Konya şəhərində 19 sentyabr, Sentyabr-da keçiriləcək və Azərbaycan milli takımı çünki bundan öncəki İslam oyunları Bakıda olmuşdu. Sonra qardaş Türkiyə onu öz üzərinə götürür. Biz də böyük zövqlə və böyük həvəslə, böyük eşqlə bu yarışda iştirak eləyəcəyik. Əməli ilə gəlir ki, bizim əsas hədəflərimizdən əsaslarından biri də oldu.